dan Azərbaycanlandan kifayət qədər ciddi şəxsiyyətlər bura çağırılmalı, dəvət olunmalıdı. Onlar gəlib xalqı oyatmağa, birləşdirməyə çalışmalıdılar. Bu xalqı bəs də məymun kimi oynatdılar, bəs də parçaladılar, təhrif elədilər. Bəs də 100 ildən çoxdur bizim porpağımız parçalandı, mənəviyyatımız parçalandı, başımızı müxtəlif şeylərlə qatdılar. Bir yerdə musiqi ilə, bir yerdə teatrla, bir yerdə başqa tarixi oyunlarla O taymirdə sizin bir maraqlı çağırışınız da olmuşdu. Mən görürəm Telegram kanallarında paylaşmışıdı. Bəli. İş i̇stəyirəm o çağırışa ilə burdan da eləyəsiz. Maraqlı mən, bir çağırış. Mən də oradan çağırış elirəm qaldıma. Aha. Baxın, Azərbaycan artıq böyüyür. Böyük bir dövlətik. Təfəkkür olaraq böyük bir dövlətik. Müstəqil və müzəffər bir dövlətik. Bu dövlətin ətrafında təfəkkürü müstəqil olan, şəxsiyyəti bütöv olan soydaşlar ehtiyacı var. Öz dövlətinizə sahib çıxın. Nədir Urmiyadan, Təbrizdən, Zəncdıldan, Ərdəbil'dən bu tərəfə birləşməmək Nə məna olur bizə? Nə məna olur ki, Azərbaycan kimi yaşamıraq, Azərbaycanlı kimi yaşamıraq? Nə məna olur ki, biz öz milli kimliyimizi dərc etmirik? Yuxarıdakı bayrağımıza niyə baxmırıq? Bu bayrağın Azərbaycana milli kimliyə nə adiyəti var? Bu dövlətin Azərbaycana nə adiyəti var? Fars mollah hakimiyyəti nə verdi Azərbaycanlıya? Soyqırımla, qətlrdən, qarətdən, həbsdən, təhrifatdan, asimlasiyadan başqa nə verdi? Niyə mən öz qatilim icini, ətkarımı sevim? Niyə mən xalqımı soyqırıb eliyən bir kəfəkkürə mən belə deyim ki, boy oynayım, köləsi olum, manqurdu olum? Niyə? Torpaq və azadlıq qan tələb eləyir, təlüşmə tələb eləyir, birlik tələb eləyir, zəhmət tələb eləyir, qardaşım, bu torpağa borcunu ödəmək vaxtındır. Bəsdir biz zəiflik göstərdik, bəsdir həbsə və bütün o əzilmələrə razı qaldıq, peşəvəri dövründə, xüsusilə də Sattarxandan bu tərəfə bizim vətən yolunda şəhid olanlarımız Qanları bu torpağa ədalətsizliyə sə tökülən şəhidlərimizin qanı bizə gənim olar. Onların intiqamını da almaq lazımdır. Xocalının e, belə deyim ki, haqqında o soyqırım törədən o şərəfsizlərə qarşı biz intiqam aldıq, biz qələbə çaldıq qaytdı o torpaqlara. Xocalının və Qarabağın intiqamını aldıq. Borcumuz yerinə yetirildi. İndi artıq Təbrizdə, Ərdəbildə, Urmiyədə və digər ərazilərimizdə Soyqırım törədən, qətliam törədən, o fəzilləri xalqımıza yaşatanlara qarşı biz ayağa durmalıyıq. Onların intiqamı alınmalıdır. Yoxsa o şəhidlərimiz bizə bağışlamaz, torpaq bizi bağışlamaz. Bu çağırdı ki, hər kəs elə məhəl, təkcə mən deyil. Təbriz kimi böyük Azərbaycanın mədəni və mənəvi paytaxtında bəsdir biz Manqut kimi yaşadıq. Bəsdir fars kimi yaşadıq. Bəsdir fars hakimiyyəti altında yaşadıq. Ədəb bir gün bir yerdə Şah İsmailın Üçə Azərbaycan təfəkkürünü qılıncı ilə, təfəkkürü ilə, şeirləri ilə yaşayan bir insanın şəhərində biz necə fars hakiməti altında yaşaya və ona razı qala bilərik? Mən demirəm durun, silah götürün. Mən demirəm durun, ansız bir terror təşkilat yaradın. Bu bizim istəyimiz deyil, deməyəcəyik də. Amma ən azından öz haqqınızı tələb eləyin, ana dilinizi tələb eləyin, milləhliyinizi tələb e, eləyin. Mən deyim, düşdüm ki, yəni orada e, deməli Orda yaşayan azərbaycanlıların fəaliyyəti və yaxud mübarizəsi sizi qane eləmirmi? Yəni yetərincə deildimi düşünürsüz? Bu gün bizim əlbəttə mən deyim ki, son 100 ildə azərbaycanlı kifayət qədər qan veriblər, kifayət qədər zəhmət çəkiblər, kifayət qədər inqilablar eləyiblər. Amma bugünkü mənzərə kimi qane edə bilər ki, məni də qane etsin. Bu gün orada təhsil yoxdur. Milli mədəni abidələrimiz dağılır, mənəvi dəyərlərimiz məhv oldu. Yəni adamların səsi çıxmır. Baxın, siz? mən dünən bir faciəyə də şahid oldum. Caşanda və İsfahanda Selcuklu dövrünə aid olan bütün qalalar artıq belə deyim necə ki Qaraqabğda Donuz Seyda qəhnə çevirmişdilər. Orada da həmçinin yəni orada artıq qoyunlar otarır, otarılır. Heyvanlar saxlanılır. Əkin bitsin sahələrinə çevrilibdir. Bu fəcianı niyə bizə yaşatdılar və biz göz yumuruq? Alparslan'ın qəbri, Nizamülmülk kimi böyük insanın, böyük vəzirin, böyük mütəfəkkirin qəbri. Niyə görə o vəziyyətdə olsun? Elə Türkiyəli əziz dostlarımıza da çağırış edirəm. Səlcuqlu bizim hamımızın dəyərimizdir. Həm Türkiyənin, həm Azərbaycanın bizə yer Alpaslan böyük Səlcuqlu serialını çəkdiksə, demək ki, o tarixə sevgimiz var. Onunla bərabər gəlin bu şeyləri də doğrudan da tələb eləyək. UNESCO vasitəsilə digər qurumlar vasitəsilə siyasi, iqtisadi, siyasi, nə bilim, ictimai yollarla tələb eləyək. Sən mənim tarixi abidəmi məhv eləyə bilməzsən, dağıda bilməzsən. Ərş qalasını dağıtdılar, Babəş qalası o gündədir, Təbrizdə bütün abidələr dağıldı, getdi. Bu gün bütün o dağların başında olan qallarımız var idi, hansı var ki? Hamısını dağıtdılar, yavaş-yavaş, birazın yağış şurda apardı, birazın külək dağıtdı, qalanı gözlərimə belədilər. Buna qarşı axı biz niyə vegan olmalıyıq? Bəslir bizi yatırddılar, elə də şirin yatırdıblar ki, din, Allah, peyğəmbər, imamlar adına. O qədər mənfiqi şəkildə başımıza papaq qoyub aldadılar ki, biz o sevmişik bu yalanları. Amma sevmək olmaz. Biz oyanmalıyıq, kükrəməliyik, ayağa durmalıyıq. Bəslir tülkülər, çaqqallar, aslanlara, canavarlara meydan oxudur. Doğrudan da bu bizə yaraşmaz. Mən Azərbaycan türklərinə yaraxtdırmıram. Mən öz xalqıma yaraxtdırmıram. Ona görə də həmişə xahiş edirəm, dəvət edirəm, çağırıram ki, durun ayağa. Maşını cənubi Azərbaycanın o araz boyu sərhədlərini Türkiyə boyu sərhədlərlə Kürdüstana çevirdilər, qardaşım. Kək Kürdüstana çevirdilər. Kürd xalqı deyillər onlar. Kürd qruplaşmalarıdırlar, Kürd xalqı adına terror, terror qruplaşmalarıdırlar. Ermənilərlə Yalandan dağlara topatıp 5-3 nəfər öldürməklə deyil, orada qaş atırsan, burada gətirib doldurursan, kimdi bilməyən ki, maşının kətlərindən zorla boşaldıb kürtləri yerləşdirirsən orada. Hamısının terror qruplaşmalarının belədim ki, yüzlərləridilər. Urmiyanın mən şahidiyəm, Urmiya kimi böyük tarixə Azərbaycan şəhəri, Kürt şəhəri kimi təqdim edir. Nəyə görə? Və bu Urmiyada yaşayan soydaşlarımız hara baxır? Niyə tərazüləmir? Niyə sakit oturursuz? Urmiya əyalətini bölüb Kürdistan elirlər yarısın. Tarixən savuc bulaq, soyuq bulaq kimi təhəndən Mahabad şəhəri indi Mahabad deyirlər. Onun üç növü var. Piranşahr, Mahabad, Bana, Nevlinpa və bir ayrı bir Kürdistan əyaləti yaratmaq istəyirlər. Hansı cəsarətlə? O cəsarəti hardan alıblar? Bizim zəifliyimizdən, bizim sakit oturmağumuzdan, bizim torpaqları müxtəlif yollarla parçaladılarlarla. Mən qanım, bunu xalqın gözü görməliydi, tələb eləməliydi. Nədən qorxuruq? İnsan bir dəfə doğulur, bir dəfə ölür. Amma kişi kimi doğulur, kişi kimi ölər. Urmiyanın hələ bir tərəfə qalsın. Təbrizi bu yaxında eşitdim, yenə də parçalamaq istəyirlər Təbriz əyalətini. Maragəni ayırıp ayrıca bir ostan eləmək. Bu nə cəsarətdir? Bunu addımdı. Azərbaycan adı üzərindən, Azərbaycan torpaqları üzərindən Azərbaycan adını mı götürməyə çalışırsan? Ərdəbil üzərindən götürdün. Amma Ərdəbil Azərbaycanı ayıra bilmədin axı. Bilməyəcəksiniz, bacarmayacaqsınız. Və mən tə, belə deyim ki, təklif edirəm və xahiş edirəm, dəvət edirəm, xalqımız o icazəni verməsin. Biz sonradan yaraları merhem çəkməkdən əsə, yara vurmağa imkan verməmək düşməni. Torpaqlarımızın çoxu bu gün Kürdistan kimi tanınır, Cirmancax kimi tanınır. Çoxu bu gün Farsıstan kimi tanınır, Lorustan, Ərəbistan kimi tanınır. Niyə e vaxtında biz buna imkan verdik? Biz İranda yaşayan, bugünkü İran adlan ərazidə yaşayan Azərbaycan türkləriyik. İran atlanan ölkənin sahibiyik, o torpaqların sahibiyik. O təfəkkür, mərkəzdə olan fars molla təfəkkürü bu gün bizi xoşbaxt eləmirsə, biz niyə bizi bədbaxt edən təfəkkürə xidmət eləməliyik? Anlamalıyıq ki, bizim bir dövlətimiz var. Azərbaycan dövləti, şanlı Azərbaycan bayrağı türkçülük simvolu ilə insan dəyərlərini özünə daşıyan, daşıyan, təbliğ eləyən, İslami dəyərləri özünə daşıyan, təbliğ eləyən bir dövlətimiz var. Niyə onu biz dəstəkləməyə, niyə gedib o fars Heç nəyə oxşamayan o simalardır baxın elə bir iblisdirlər o saqqallarıyla, gözbaşları ilə. Möhürü də yandırıp hamısı da buralarına basıblar sanki bunlar çox ibadət. Ciddiylər, nəyi ibadət edirsiniz? İblisə Qurani-Kərimin bir cümləsinə belə riayət eləm, yəni iblislərdir. Xalq onu görür, niyə bir diqqət çörəyə görə bir 5 gün o babaq demiş, çox yaşamağa görə. Niyə bu köləliyi qəbul etməliyik? Ayağa durmaq lazımdır ayağa dur, yaza ya dur, ya tamam. Ya Azərbaycan hələ də bu gün aktualdır. Biz balaca görünən Azərbaycan Respublikası deyilik. Azərbaycan Azərbaycandan böyükdür. Azərbaycan çox böyükdür. Təfəkkür etibarı ilə də sərlər etibarı ilə də, sayı etibarı ilə də, insan sayı etibarı ilə də, siyasi güc etibarı ilə də, hərbi güc etibarı ilə də biz bu gücü hamısı bir yerə toplamalıyıq. Və təbii ki, bütün e, məsuliyyəti cənubluqların üzərinə atmaq da olmaz. Paralel olaraq müstəqil Azərbaycan da cənub Azərbaycanla bağlı ciddi şəkildə addımlar atılmırdı.